Bütün ölkədə olduğu kimi, Sumqayıt məktəblərində də karantin rejiminin qaydalarına ciddi şəkildə əməl olunur. Buna misal olaraq 4 nömrəli tam orta məktəbi göstərmək olar. Şagirdlərin sıra düzülüşü və yoxlanışı diqqətlə aparılır. Hər bir müəllim qoyulan qaydalara tam riayət edir. Dərslər başlamamışdan öncə və bitdikdən sonra siniflərdə dezinfeksiya işləri aparılır. Otaqların havası müntəzəm olaraq dəyişdirilir. Şagirdlərə gigiyenik qaydalara əməl etməyin vacibliyi bildirilir. Evə gələndə əynimi soyunuram, əllərimi yuyuram, ondan sonra spirt və lazımatı ilə təmizləyirəm. Maskamı da spirt vasitəsi ilə təmizləyirəm. Məktəbə gələndə sinif yoldaşlarımla 2 metr məsafə saxlayıram. Maskamı da düzgün taxıram. Qeyd edək ki, xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş qaydalara uyğun tənzimlənir. Fevralın 1-dən Təhsil Nazirliyinin müvafiq əmri ilə İbtidai siniflərdə təhsil başlamışdır. Siniflər A və B qruplarına bölünməklə növbəli şəkildə uşaqlar dərsə gəlirlər. Müvafiq pandemiya qaydalarına uyğun olaraq cədvəllər əsasında tədris davam edir. Bütün məktəblərdə olduğu kimi bizim məktəbdə də karantin qaydalarına riayət olunur. Şagirdlər məktəbə hərarətləri ölçülərək, əlləri spirtlənərək, dezinfeksiya olunaraq qəbul edilir. Otaq şəraitində məsafə qorunmaqla xüsusi qoruma vasitələrindən istifadə etməklə tədrisi davam etdiririk. Bütün şagirdlər, valideynlər, müəllimlər bütün karantin qaydalarına riayət etməklə hesab edirik ki, bu xəstəlik ölkənin üzərindən inşallah gedər və biz ənənəvi tədrisə davam edərik. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.